أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. قال الحكيم في محكم كتابه الكريم إنك لعلى خلق عظيم صدق الله العلي العظيم. Peyğəmbər alı, Peyğəmbərə sələvat çəkədə. Allahümmə səll alə Muhammed və ali Muhammed. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm məscidimizin əhlinə, əziz, dəyərli izləyicilərimizə. Allahdan diləyək, Allah etdiyimiz duaları, qıldığımız namazları, qəlbimizin dərinliyindən Rəbbimizə səsləndirdiyimiz bütün hacət və mətləblərimizi rəva eləsin inşallah. Amin. Və Allahdan diləyək, dünyada yaşadığımız müddət, sürə, zamanca Rəbbimizin bizdən istədiyi bütün əmrləri yerinə yetirən bəndələrdən olaq inşallah. Amin. Bəli. Bildiyimiz kimi, bugün cümə günüdür. Cümə Seyyidül Əyyamdır. Həftə günləri içərisində günəşin üzərinə düşdüyü ən xeyirli, ən ruzili, ən bərəkətli bir gündür. Və xüsusilə sonuncu xilaskarımız vəd olunduğu, vəd olunmuş sonuncu hüccətimizin gəliş günüdür. O gündür ki, gəlişi ilə haqsızlığı aradan aparıb haqqı, ədalətsizliyi aradan aparıb ədaləti, zülmü, sitəmi, nifaqısa aradan apararaq sülhü, əmniyyəti yer üzərində bərqərar edəcəyi gündür. Allah o günü görməyi hər birimizə nəsib eləsin. Amin. Əgər ömrümüz vəfa qalmazsa, o günü görməriksə, Allah o günədək üzərimizə düşən və boynumuzda olan vəzifələri yerinə yetirən bəndələrdən bizləri qərarlaşsın. Bəli, möhtərəm müsəlmanlar, əziz, dəyərli möminlər, bizi izləyən möhtərəm izləyicilərimiz. Əgər xatırlayırsınızsa, keçən cümə xütbəsində biz qəlblə, qəlb barəsində insanın qəlbi haqqında, ümumiyyətlə qəlbin bağlılığı haqqında danışdıq və elə o səpkidə, o zümrədə bugün hər birimizin başlıca elə özümün cavanlı, qocalı, qadınlı, kişili ən çox ehtiyac duyduğumuz bir neçə dəfə danışmağımıza bu 17 illik buradakı xidmət dönəmində bir neçə dəfə toxunmağımıza, işarə etməyimizə rəğmən ara sıra ildə bir dəfəmi, iki dəfəmi özümə borc bilirəm, bu mövzunu təkrar da olmuş olsa sizinlə bölüşüm və paylaşım. O da gözəl əxlaq mövzusudur. Çünki hər zaman insanın gözəl əxlağa sahiblənməsi, yiyələnməsi ən aktual məsələlərdən və mövzulardan biridir. Çünki insan düşdüyü mühitə görə yaxşı əxlağı əlindən verə bilər, gözəl əxlaqını itirə bilər. Çünki ətraf mühitdə baş verən hadisələrdən insan təcrid ola bilmir. Ya böyük, yüksək, güclü, mətin iradəyə sahib olmalısan ki, ətraf mühitdə baş verənlər sənə təsir etməsin və əlavə olaraq da o gözəl əxlaqı qoruyub saxlamaq üçün sənin özün də öz üzərində bir əməyin olmalıdır. Bu, eyniliklə bənzədilir buna. Bir nəfər xəstələnir, həkimə müraciət eləyir və həkim sağalması üçün müəyyən ona dərmanlar, müəyyən preparatorlar və s. müəyyən vasitələr ya maye şəklində və ya ampula şəklində nələrsə yazır. Deməli, burada sağalması üçün insanın öz üzərinə də düşən məsələlər var. Əgər o
dərmanları vaxtı-vaxtında əgər insan qəbul etməsə, məsələn, qeyd eləyib ki, bunu yatmazdan öncə və yaxud da, məsələn, yeməkdən sonra, əgər onları vaxtında insan deyilən şəkildə yerinə yetirməsə, dərmanı qəbul etsə də belə görərsən, faydası olmaz. Deməli, sağalması üçün insanın özünün də öz üzərində məsuliyyəti var. Bu, əxlaqi keyfiyyətdə belədir. Məsələn, bir insan öz narahat halından xəbərdardır. Günü-gündən əxlaqi məsələlərdə geriləməsinin fərqindədir. Düşdüyü mühitin ona bilavasitə mənfi təsirlərinin də fərqindədir. Amma əgər insan düşdüyü mühitdən özü də çəkinmək istəmirsə və əxlaqi keyfiyyətlərə yiyələnmək istəmirsə, böyürdən, kənardan demək o qədər təsir eləməz. Allah bütün cəmiyyətimizi, ailələri, xüsusilə övladlarımızı qorusun. Biz bir dəfə bu məsələyə toxunmuşduq. Bu, günümüzün ən acınacaqlı məsələlərindən biri bu ağ ölüm adlandırılan narkomaniyadır. Gənclərimiz o gül təki gözümüzün qabağında solur. Hətta gənclər, oğlanlar, cavanlar bir yana, üzr istəyirəm, artıq xanımlara belə, yəni nələrsə unutma adı ilə, həb vasitəsilə, nə bilim, köklük bunda diskomfort yaradır deyə, məsələn, depresiya düşür, arıqlamaq üçün, iştahını vurmaq üçün. Bunu danışmaq ağır da olsa, amma nə edək ki, çox əfsuslar olsun günümüzün bəlalarındandır. Ta evlərimizin içərinə qədər bu məsələ varıb, bunu danmaq olmaz. Yəni, günümüzün ən bəlalı və ən aktual mövzularından biridir. Bu məsələdə biz xalq olaraq, millət olaraq öz əxlaqi keyfiyyətlərimizi, ailə dəyərlərimizi, ata-övlad münasibətlərimizi, qohumluq məsələlərimizi, qonşuluq əlaqələrimizi möhkəmləndirmə və bərpa etmək üçün hər bir vətəndaş olaraq hamımızın boynuna düşür. Biz kiminsə övladında bunu gördükdə qınamaqla bizim o çıxışımız deyil. Və heç kimi də düşdüyü duruma görə məzəmmət eləmə, qınama. Çox keçməz, başqasını qınadığın elə öz başına da gələr. Əgər bacarırsansa, böyük insansansa, onun əxlaqi keyfiyyətlərinə yiyələnməyə kömək eləyəcəksən. Yəni, o mənim övladım deyil deyə ondan mənə deyib keçmiş olsan, bir gün sənin də övladında onu gördükdə, elə başqası da mənim deyil ondan mənə nə deyib keçəcək. Biz üzərimizə düşən işlərdə son dərəcə məsuliyyətli olmalıyıq. Mən bu məsələyə niyə toxundum? Məhz bu deyəcəyim məsələyə görə ki, əgər insan özü dəyişmək istəyirsə, hər şeyə qadirdir. Belə deyil ki, insan bu duruma düşübsə bundan çıxa bilməz. Yox, belə bir şey yoxdur. Ən ağırını belə təsəvvür etmiş olsaq belə, ən ağır vəziyyətini belə düşünmüş olsaq belə, insan psixoloji cəhətdən özünə inam və güvən, motivasiya vermə nəticəsində sağala bilər. Psixoloji baxımdan bir sağlam insan özünü xəstə, çarəsiz hala da gətirə bilər, çarəsiz haldan çox gözəl bir hala da gətirə bilər. Yəni, insanın özünün özünə edəcəyi xeyir və ziyan qədəri ətrafdan ona heç bir şey deyə bilməz. Baxın, o durumda olan insanlar həkimə, psixiatra müraciət etdikdə, psixiatrın ilk sözü bu olur. O düşdüyü vəziyyətdən özü çıxmaq istəyir, yoxsa siz bunu çıxartmağa çalışırsınız? Əgər özü istəyirsə, müalicə çox effektiv və nəzərdə tutulan bir zamandan tez bir zamanda bitə bilər. Amma yox, başqası onu məcbur eləyirsə, o öz beynində onu mərkəzləşdirməyibsə ki, bundan uzaqlaşmaq istəyir,
Reabilitasiya mərkəzləri var 6 aylıq, 1 illik, 2 illik. Əgər insan özü o düşdüyü durumdan çıxmaq istəmirsə, orada namaz da müvəqqəti olacaq, ibadət də müvəqqəti olacaq, ziyarətə getmiş olsa da o keçici olacaq. Ən ümdə məsələ insanın özünün öz üzərində mən bu işdən uzaqlaşmalıyam deyə fikrini formalaşdırmasıdır. Bu, bir mənalı olaraq belədir. Çünki mən həyatımda bir neçəsinin şahidi olmuşam və tövbə eləyib qayıdıb eləyənləri də, amma uğur qazananlar yalnız və yalnız özü-öz düşdüyü durumdan dəyişmək istədiyini istəyən insanlardır. Amma düşdüyü durumdan bir dəfə ata deyə, bir dəfə dost deyə, bir dəfə tanış deyə, bilinməyəndə insan narahat olur. Amma bilinəndən sonra, özü də öz vəziyyətin qəbul eləyəndən sonra biraz məsələ biraz da ağırlaşır. Əgər dəyişmək istəmirsə ağırlaşır. Amma ailə dəyərlərini, öz insanı, keyfiyyət, şərəf, ləyaqətini düşünən insan əsla o kimi çirkin və cılız işlərə qatıla bilməz. Çünki həyatda dəyərlər var. Yəni, biz özümüz üçün yaşamırıq. Yəni, nə qədər desəm, mən azad fikirliyəm, bir iş görəndə atamı düşünməliyəm, ailəmi düşünməliyəm, övladımı düşünməliyəm. Bu, o demək deyil ki, biz onlar üçün yaşayırıq. Yox, amma dəyərlər mövzusu var. Yəni, biz tək-tənha yaşamırıq. Yəni, bizim etdiyimiz bir işdə onlar da məsuliyyət, onlar da sorğuludur deyə bu məsələdə son dərəcə diqqətli olmalıyıq və bu məsələ üzərində cavanlı, qocalı hər birimiz təfəkkür etməliyik. Və bugünkü mövzumuz da bu müqəddimi idi, öncəli idi ki, mövzumuza giriş edək. İnsanları heç vaxtı tənqid təhqir eləyərək, onları alçaldaraq, onların şərəf və ləyaqətinə toxunaraq, ifadələrlə deyil, onlara dəyər verərək onları özlərinə qaytarmalıyıq. Bu, çox mühüm bir nöqtədir. Və məhz elə Peyğəmbər salavatullahın, ən böyük Allahın salavat salamı olsun ona, ən böyük uğurları bundan ibarət idi ki, dostu da, düşməni də gözəl əxlaqı ilə özünə cəzb etmə qabiliyyətinə malik idi. Və məhz elə Quran-ı Kərimdə Qələm surəsinin 3-cü ayəsində İnnəkə lə'alə xulqin azim, ya Peyğəmbər, sən böyük əzəmətli əxlaq üzərindəsən, yəni əxlaq sahibisən. Baxın, insanın dəyəri deməli onun əxlaqındadır. İnsanın dəyəri onun əxlaqi keyfiyyətlərinin yüksək olmasındadır. Əstəğfurullah, elə başa düşməyək, ha? Namazın, orucun, zəkatın, xumsun insana faydası yoxdur. Yox, bunlar vacibatdır. Bunları bəndəlik, öhdəliyi, vəzifəsidir, borcudur, yerinə yetirməlidir. Amma Peyğəmbər salavatullah kəlamlarının birində buyurur, Qalə Rasulullah sallallahu aleyhi və alihi və səlləm, Əkməlül mümininə imanən əhsənuhum xuluqən. İman əhlinin içərisində ən kamil imana sahib olanlar, əxlaqı gözəl olanlardır. Namazı çox olan, orucu çox olan, digər vacibatı yerinə yetirəndən demədi. Əgər sənin ibadətin yerində ola, amma atiyaniyə hörmət eləməyəsən, namazın, gecə namazın yerində ola, amma atiyaniyə sən ehtiram eləməyəsən, bunun o qədər faydası olmaz. Oruc, namaz, digər ibadətlər insanın düzəlməsi üçündür. Əgər sən onu edə-edə də bu əxlaqi gözəlliklərə sahib deyilsənsə, deməli, öz üzərində biraz da işləməlisən. Ta mən düzələn deyiləm, məndən adam olmaz deyə belə ifadələr işlətmək olmaz. Yox, elə ən gözəli səndən də ola bilər. Amma bu istiqamətdə sən çalışmalısan. Və bu istiqamətdə təfəkkür, tədəbbür edərək iradəni toplayıb həmin istiqamətə doğru getməlisən. Demək, insan iki hissədən ibarətdir. Bir, ruh, bir də cisim. Deməli, ruh mücərrəd və qalıcıdır.
insanın cismi isə maddi və aradan gedicidir. Diqqət eləyək, insan əsas iki hissədən ibarətdir. Ruh və cisim. Ruhumuz qalıcı, əbədi, mücərrəd varlıqdır. Amma cisimimiz isə fani. Məsələn, bir insan dünyasını dəyişəndə onu aparıb torpağa tapşırırıq. Biz onun ruhunu mu tapşırırıq, yoxsa cismini? Yəni, ruh yaşayır, ruh əbədidir, ruh qalıcıdır, ruh daimidir. Niyə İmam Əli əleyhissalam buyurur ki, nə çox diriykən ölü insanlar, nə çox ölüykən diri olan insanlar? Yəni, əgər biri məsələn yaşayarsa, əxlaqı baxımdan heç bir xalqa, millətə, insanlara, qohuma, qonşuya fayda verməzsə, o sağ ikən ölüyə bənzər. Amma əgər biri dünyasını dəyişmiş olsa belə, özündən sonra gözəl adətlər, məsələn, qalıcı bulaq tikmiş, məktəb tikmiş, xəstəxana tikmiş, məscidin təmir bərpa işlərinə dəstək olmuş, ağac əkmiş və s. bu kimi qalıcı işlərdə o dünyasını dəyişsə də, Allah rəhmət eləsin bu yolu çəkdirənə, Allah rəhmət eləsin bu məscidin təmir bərpasında, inşasında əməyi, zəhməti keçənlərə, bu ağacı əkdirənə və s. Deməli, həmin insan hələ də yaşayır, hələ də diridir insanlar arasında. Bəli, məhz Peyğəmbər salavatullahın da ən gözəl, ən önəmli məsələlərindən biri insanları gözəl ədəb və əxlaqı ilə özünə çəkməsidir. Hətta tarixdə var, bir gün İmam Hüseyn əleyhissalam, üçüncü imamımız, behiş cavanlarının ağası, atası Əmirül Müminin Əli əleyhissalamdan Peyğəmbər salavatullahın əxlaqı barəsində soruşur. Deyir atacan, mənə cəddim Rəsulullahın əxlaqından danış, onun rəftarından danış. Hədis-i şərifdə İmam Əli əleyhissalam oğlu İmam Hüseynin sualına Peyğəmbərin əxlaqı barəsində belə bir cavab verir. Buyurur oğlumcan, cəddim Rəsulullah insanlar arasında olanda, cəmaatla bir yerdə olanda daima, həmişə onlarla güləriz danışardı. Yəni, qaş, qabağlı yox. Məsələn, görsən, biri ibadət əhlidir, misal. Heç təzə tövbə eləyib, məsələn, içkidən qayıdıb. Görsən, biri içki içir, namaz qılmır, heç salam verir, tə salamı bitər, cavabın verir, keç verməsi ondan yaxşıdır. Bu, gözəl əxlaqdır, əzizim. Yəni, sən o günahkara elə bir gözəl şəkildə əxlaq göstərməlisən ki, desin elə din budursa, dindarlıq budursa, elə mən də tövbə eləyim, sabahdan namaza başlayayım. Sabah, yəni dindar olmaq, dində olmaq, qaraqabaq olmaq deməkdir. İnsanları acılamaq deməkdir. Birinin səhvin görəndə basıb iki gözünü çıxartmaq deməkdir. Bu əxlaqdır, bu dindir. Yəni, gözəl əxlağa sahib olmaq, gözəl rəftara yiyələnməkdir. İnsanların səhvini yaxınlaşıb gözəl şəkildə bunu düz eləmirsən, qardaşım, atam, əzizim, bunun faydası yoxdur. Yəni, onun hərəkətinin ziyanlı tərəflərini ona gözəl bir şəkildə izah etməkdir. Gözəl əxlaq budur. Yoxsa bu məndə var, başqasında yoxdur deyə elə onu dindirməyim, səndən bəzən görsənə, bir dəfə deyir, ikinci dəfə məsələn sözünə baxmayanda deyir, sən söz deməkdir artıq, deyir, daha sən adam olan deyirsən. Biraz loru dildə leksikonumuzda olan ifadələrdən işlədirəm ki, məsələnin mahiyyətin tam çılpaq şəkildə sizə çatdıra biləm ki, yəni bu kimi məsələlər bizim əslində dinə gələnlərə fayda vermə əvəzinə bilmərəkdən ziyan vermiş olarıq. Gəlmək istəyənləri uzaqlaşdırmış olaraq. Axı, heç sən 40 il ibadət eləmədin, 40 ildən sonra tövbə elədin, heç 40 ildə Allah bir dəfə demədi, sənadda mən bəndəm yoxdur. 40 il elə intizarla gözlədi ki,
tövbə edib qaydasan. Amma sən birinə bir dəfə deyirsən, ikinci dəfə söz və qulaq asmayanda başlayıb ona başqa cür rəftar edirsən. Odur ki, bizim Rəhman və Rəhim olan Allahımız var. Bizim gözəl Allahımız var. Ğəffar, günahları bağışlayan, Sattar əl-Uyub, eyibləri örtən, gizlədən Allahımız var. Deməli, İmam Əli əleyhissalam oğlu İmam Hüseyn əleyhissalama buyurur ki, oğlumcan, Cəddün Rəsulullah insanlar arasında olanda güləriz olardı, təbəssüm eləyərdi və onlarla mülayim danışardı. Heç vaxtı onlarla qaba rəftar etməzdi, kobud davranmazdı, onlara acı söz deməzdi. Və bir sözlə, heç kim Peyğəmbər salavatullahdan məyus olmazdı. Kim onun yanına gedərdi, qapısına gedərdi, naümid geri qayıtmazdı. Və tövsiyəsində buyurur ki, üç şeydən uzaq olmalısan, əxlaqi keyfiyyətlərə yiyələnmək istəyirsənsə, bu üç şeyi yadında saxla. Ya yaz telefonun yaddaşına, ya bizi izləyənlər arası yanında qələm, kağız, dəftər, rüçqası varsa, bunları qeyd eləsin. İstəyirsənsə, həyatda müvəffəq olasan, insanların və Allahın yanında sən uğur qazanasan, yüksələsən, hörmətli olasan. Bir, heç vaxtı mübahisəyə meyilli olma. Yəni, mübahisə insanın hörmətini aradan aparar. Haqqı de, sözü de, amma məsələ mübahisə həddinə gəldisə, birin o, birin sən, burun mən, orada insanın şəni əzəməti aradan gedər. Və çalışkinən həmişə mübahisəli olan yerlərdə mübahisə yatırmağa çalış. Yəni, onsuz insan tərəf qəzəblidirsə, sən birin deyəsən, o birin hətta səhv olduğunu bilmiş olsa belə, İnat keçdi yüzündən insan səhvini boynuna almayacaq, istəyəcək öz sözün yerisin. Amma sən biraz orada səbirli, həlim olsan, mübahisə eləməsən, inan, bəlkə də özü sonra gəlib səndən üzrxahlıq eləyəcək. Ki, bağışda biraz əsəbi idim, biraz özümə sahib ola bilmədim. Mən bir dəfə bunu demişdim, deyir, bir nəfər görür, iki nəfər mübahisə eləyir. Biri belə deyir, biri belə ta... Məsələ artıq əlbəyaxı ilə bir şey qalmayıbdır, elə bir-birinə vuralar, çatalar. Biri kənardan gəl, deyir, qardaş, niyə mübahisə? Deyir, mən belə deyirəm, deyirsən, düz deyirsən. Deyirsən, necə deyirsən? Qulaq asır, bu onun əksinə deyir. Deyir, qardaş, sən də düz deyirsən. Biri kənardan bu hadisəyə baxır. Bizdə var axı, bu xüsusilə sosial şəbəkədə reyting qazanmaq, like, nə bilim və s. olmaq. Görsən, adam orada rəsmən boğulur, ha? Bu, buradan kənardan rahat çəkir. Və elə sona qədər də elə dünyasını da dəyişir, bu nəsə bir görüntü yaradacaq, bir nəsə özünə bir reyting toplayacaq. Görün, insani dəyərlər nə qədər cılızlaşıb, nə qədər sözün həqiqətini, nə bilim, bəzi sözlər var, adam üstündən keçir. İnsan orada rəsmən ölür. Görürsən ki, boğulur, batır, ona gedib kömək eləmək əvəzinə, bu, buradan canlıda, məsələn, üzə bilmirsən, niyə ora girmirsən, məsələn, üzə bilmirsən, niyə buradasan. Qardaş, indi niyə buradadır, onu qoy kənara, rəsmən adam can verir, amma əl yetirən yox. Biri kənardan dözə bilmir, deyir ki, qardaş, bu bir söz deyir, deyirsən düz deyir. Onun əksinə deyir, buna da deyirsən düz deyir. Bu necə olar? Deyir, qardaş, sən də düz deyirsən. Yəni, istəyir, məsələn, mübahisə nə olsun? Yatsın. Mübahisə eləməsinlər. Yəni, məsələ burada, inanın, bəzən mən ailələrdə indi olur da, ruhani olduğumuzdan ailə dramlarına görə müraciət eləyirlər. Nə bilim, xanım kişiyə, kişi xanıma, oğul atıya, ata oğula. Bəzən o qədər sarsılıram ki, axı bizim nə qədər ömrümüz var? Yəni, bu qısa ömürdə duraq oğul atı ilə, ata oğulla, xanım kişi ilə, kişi xanımla. Görürsən, 20 ildə ailəndə, 20 ilin başında deyirlər,
istəyirik ayrılaq, təlaq verək. Məsələn, heç yerdə nə qədər ömür qalıb qalmayıb, necə olacaq, olmayacaq. Bir sözlə, əxlaqi keyfiyyətə sahiblənmək, huzura yiyələnmək deməkdir. Yəni, əgər yüksək əxlaq sahibisənsə, mülayim davranacaqsan, üç şeyə əməl etməyi qeyd etdi. Birincisi, danışıqdan mübahisə etməyəsən. Danışıq zamanı mübahisədən özü qoruyasan. Bir. İki, çox danışmaqdan uzaq ol. Yəni, ikinci məsələ, hədər, lərzə söz. Mən kəsura kəlamuhu, kəsura xatau. Hədisdə var. Kimin sözü çox olsa, çox danışanın çox səhvi də olar. Yəni, bu bir mənalı olaraq belədir ki, çox bilən az danışar. O atalar məsəli var da, deyir o, ucadan deyirsiniz, mən deyirəm. Boş qab, dolu qab söhbəti var da, yəqin ki, deyir ki, o boş qab çox səs eləyər də, dolu qab görsən səs eləmir. Ona görə insan hər bildiyi sözü danışmamalıdır. Yəni, belə deyir ki, nəyi bilirsənsə danışmasın. Belə bir şey yoxdur, belə bir yanaşma yoxdur. Hər bildiyi sözü danışmamalıdır. Bilmədiyini desə, heç danışmamalıdır. Yəni, əgər bu sənin sahən deyirsə, görsən, mən təcrübədə şahid olmuşam. İndi aramızda sənətkar qardaşlarımız var, rəngsaz, dəmirçi olanlar. Tutaq ki, mənim işim ruhanidir. Biri, məsələn, dəmirçidir. Biri, məsələn, bənnadır. Ta dindən sual verib, bu dində məlumatı olan qalır bir yerlə, məsələn, bu dəmirçi danışır. Və yaxud dəmirçi aid olan bir sualı veriblər, görürsən, bir dində olan heç, məsələn, də kinoda görüb, nə bilim, bir hansısa bir fragmentdə izləyib, bu qalır, bu səsini çıxartmır, bu başlayır. Yəni, bir sözlə bildiyin hər sözü danışma, bilmədiyin sözsə ümumiyyətlə danışma. Deməli, birinci, danışıqda mübahisə etməmək, iki, çox danışmamaq və üçüncü məsələ, sənə aid olmayan işlərə müdaxilə etməmək. Loru dildə desək, yəni, burun soxmamaq, baş qoşmamaq. Biraz məcburam ki, loru dildə bəzilərini ifadə eləyəm ki, təhədisin mahiyyəti açıqlansın, yəni tam şəffaflıqla. Bu üç şey bizim həyatımızda yüksək əxlaqi keyfiyyətə yiyələnməyimizə vasitə olar. Mübahisə etməmək, çox danışmamaq və bir də bizə aid olmayan işlərə müdaxilə etməmək. Və əlavə olaraq, təbii ki, tövsiyələr çoxdur. Onlardan biri də insanların gizlində olan işlərini aşkarlamamaq. Məsələn, tutaq ki, mən birinin bir sirrin biləmsə, onun üstünü açmayam, ifşa eləməyəm. Əmin ol, sən birinin abrını aparmağa çalışsın, tə sənin yadından çıxanlar da Allahın yadındadır da. O etdiyin zamanla bəzi günahlar, bəzi məsələlər insanın yadından çıxır. Amma lövh-ü məhvuzda o yaddan çıxmır. Allah da sənin elədikləri o açıb, əgər ortaya qoysa, onda sən cəmaat içinə çıxa bilməzsən. Ona görə başqalarının eyv və nöqsanlarını görəndə örtməyə, gizlətməyə, əgər səhv və nöqsandadırsa, onu düzəltməyə çalışaq. Özümüz deməsəkdə bir başqa bir vasitə ilə, dolay yolla onun düzəlməsinə səbəb olaq. Bir sözlə, əxlaqi keyfiyyət, əxlaqi gözəllik İslamın təməl prinsipidir. Və o səbəbdəndir ki, Peyğəmbər salavatullah elə buyurdu, İnnəmə bu'istülü utəmmimə məkarıməl əxlaq. Mən uca Rəbbim tərəfindən göndərilmişəm, əxlaqi keyfiyyətləri tamamlayam. O əxlaq normativləri ki var, ölçüləri ki var, onu sizlə bölüşəm və paylaşam. Təbii ki, mövzu geniş mövzudur və bir şey də yadımızda saxlayaq, əxlaq prinsiplərində bağışlamaq ən böyük intiqam sayılır. Yəni, əgər sənə biri bir pislik eləyibsə, çalış o pisliyi bağışla. Yəni, o pisliyi sən mərhəmətlə
davranmış olsan, inan onun sən həm dünyada, həm də üqbada mükafatını alacaqsan. Sən bu dünyada sənə kimlər nə edibsə bağışlamış olsan, qiyamət sorğu sualında Allah da sənə, sən mənim bəndələrimin sənə etdiklərini keçdiyin üçün mən də sənə bu günahlarının əzabını keçirəm deyə, bağışlayıram deyə söyləyəcək. O nöqtəyi nəzərdən bu qısa bir vaxtda inanın dəyməz. Dəyməz bir-birimizlə küsməyə, dəyməz valideynlərimizi incitməyə, xüsusilə mənim sözüm gənclərimizədir. O övladlarımız deyərdim, elə kiçik qardaşlarım deyərdim, atanın, ananın zəhmətini yerə vurmayın, heç eləməyin. Bir yaşdan sonra valideyn özü üçün yox, balaları üçün yaşayır, övladları üçün yaşayır. Nə bada atamıza, anamıza ağ valideyn olaq, nə bada nankör, haqq itirən övladlardan olaq. Valideyn bağışlasa da Allah insanı bağışlamaz. Ona görə əxlaqi keyfiyyətə insan yiyələnmiş olsa, valideyn haqlarını, ailə dəyərlərini, qohumluq, qonşuluq əlaqələrini bərpa etmiş olar. Allahdan diləyək, Allah hər birimizə gözəl əxlaqa yiyələnməyi nəsib eləsin. Amin. Və Peyğəmbər salavatullahın, Əhl-i Beyt əleyhimussalamların əxlaqı ilə bizi əxlaqlandırsın. Amin. Günah və pis işlərdən bizi kənar eləsin. Amin. Etdiyimiz duaları, tövbələri bizdən qəbul eləsin. Amin. Bu cümələri bizə çox görməsin. Amin. Ağamız İmam-ı Zəmanın zuhurunda təcil eləsin. Amin. Bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Onların ruhlarını bizə şəfaətçi qərar versin. Amin. Allahım, bizlər etiraf edirik bu cümə günü, əliboş, üzü qarəb bəndələrik. Allah günahlarımızı bağışlamamış, tövbələrimizi qəbul eləməmiş bizi bu dünyadan aparma gələ. Allahım, dünyasını deyişən ata-analarımıza rəhmət elə. Amin. Qalanlara səbri əyyubi kəramət elə. Amin. Qalan ata-analarımıza şərəfli, dəyərli, qiymətli, mənalı ömür nəsib elə. Amin. Allahım, bütün övladlarımızın xeyir işlərini görməyi, onların xoş günlərini görməyi hər birimizə nəsib elə. Amin. Mərizü mərizələrimiz, dərdi bilinən, bilinməyən xəstələrimizə acil şifa inayət elə. Amin. Allahım, övladı olmayan, övlad arzusunda, həsrətində olanlara oğul qız fərq eləməz, gözəl paylarını verməklə sevindir günə. Amin. Allahım, qəlbimizin dərinliyində elə hacətlər var ki, sənə agahdır. Öz qüdrətinlə o hacət mətləblərimizi rəva elə. Amin. Rəşadətli ordumuzu, müsəlləh əsgərlərimizi Allah ağla gələr gəlməz xəta bəlalardan amanda saxla. Amin. Bu cəmiyyətimizi, bu vəhdətimizi günü-gündən artır günə. Amin. Allahım, bu səmimiyyətimizi, birliyimizi bizlərə çox görmə günə. Amin. Məscidlərin, xüsusilə məscidimizin, İmam Həsən əleyhissalam adına olan məscidimizin təmir bərpa işlərində aylardır qardaşlarımız zəhmət çəkir. Allahım, bu işdə maddi, mənəvi, fiziki hər kimin dəstəyi varsa, onların özlərinə, ailələrinə, balalarına, qazanclarına bərəkət ver günə. Amin. Etdiyimiz duaların qəbuluna Peyğəmbər alı Peyğəmbərə üç ucalı sələvat zikr edəm. Allahümme salli ala Muhammed, ali Muhammed.